Yüksək etimad, güclənən əməkdaşlıq bugün Azərbaycan-Özbəkistan münasibətləri bu istiqamətdə inkişaf edir. Azərbaycanın xarici siyasətində Mərkəzi Asiya ölkələri həmçinin Özbəkistanla münasibətlərin inkişafı mühüm yer tutur. Mərkəzi Asiyanın ən böyük dövlətlərindən olan və sürətlə inkişaf edən Özbəkistanla Azərbaycan arasında əlaqələr xüsusilə son illərdə durmadan genişlənir. Burada ölkə başçılarının şəxsi münasibətləri də mühüm rol oynayır. Özbekistan Prezidenti Şavkat Mirziyoyevin Azərbaycana dövlət səfərinin əsas məqsədi tərəfdaşlıq əlaqələrini genişləndirməkdir. Gündəmdə olan əsas məsələlərdən biri də maşınqayırma sahəsinin inkişafıdır. Ötən il Azərbaycan, Özbekistan, Qazaxıstan avtomobil istehsalı sahəsində əməkdaşlıq etməyə qərarına gəldi. Ötən ilin göstəricilərinə görə Azərbaycanla Özbekistan arasında ticarət dövriyyəsi 181 milyon dollar təşkil edib. Bu rəqəmlərin 1 milyard dollara qədər çatdırılması imkanları var. Bugün əminliklə deyə bilərik ki, Azərbaycan Cənubi Qafqazda Özbekistanın əsas tərəfdaşıdır. Bütün bu müsbət məqamların arxasında bir də acı tarix var. Eyni keçmişi, qanlı tarixi yaşayan Azərbaycan və Özbək xalqları 1918-ci ildə erməni soyqırımının, insanlığa sığmayan cinayətlərinin qurbanlarından biri də qardaş Özbəklər olub. 20-ci əsrdə ermənilərin türk xalqlarına qarşı törətdikləri soyqırım cinayətləri türk xalqlarının erməni terroru ilə bağlı ortaq mübarizəsini şərtləndirən amildir. Ekspertlər hesab edir ki, ermənilərin ayrı-ayrı türk xalqlarına qarşı həyata keçirdikləri soyqırım cinayətləri faktları tamamilə bir yerə toplanmalı və Türk Dövlətləri Təşkilatı tərəfindən beynəlxalq ictimaiyyətə təqdim edilməlidir. Bu yalnız Azərbaycana qarşı yox, digər türk dövlətlərinə, türk respublikalarına qarşı da Ermənistan tərəfindən törədilmiş bir vəhşilik və qətliamdır. Biz Özbəkistanla bir çox məsələlərdə, o cümlədən Türk Dövlətləri Təşkilatı çərçivəsində əməkdaşlıq edirik. Son illər Özbəkistan da Türk Dövlətləri Təşkilatına mühüm töhfələr verir. Bugün Ermənistanda Özbəkistan səfirliyi yoxdur. Özbəkistanda Ermənistan səfirliyi yoxdur. Azərbaycanla Özbəkistanın dövlət müstəqilliklərini əldə etdikdən sonra tarixi dostluq, qardaşlıq münasibətləri daha da inkişaf etdirilib və uzun illərin sınağından çıxaraq bugünkü səviyyəyə gəlib. Hazırda Azərbaycan-Özbəkistan əlaqələrinin yüksək səviyyəyə çatmasında Prezident İlham Əliyevin və Prezident Şavkat Mirziyoyevin şəxsi münasibətləri də həlledici rol oynayır. Azərbaycanın Özbəkistan, eləcə də digər Orta Asiya ölkələri ilə daha da genişlənən əməkdaşlığı həm ölkələrimizin və xalqlarımızın, həm də bütün türk dünyasının inkişafına təkan verir. Ülkər Əliyeva, Ələkbər Baxşıyev, Rüstəm Rüstəmov, ATV Xəbər.